Son zamanlar sosial media paylaşımlarında insan qanı, saçı və məzardan götürülən torpaqdan hazırlanan aksesuarlar, təsbehlər dəb halını alıb. Belə ki, müştəri öz saçını və ya qanını təqdim edərək ondan sevdiyi şəxs üçün xüsusi aksesuar hazırlanmasını istəyir. Rəylərdən də belə hədiyyələrə kifayət qədər maraq göstərildiyi görünür. Bu isə cəmiyyətdə bir mənalı qarşılanmır. Bu cür hədiyyələr tibbi baxımdan təhlükəsizdirmi? Dini nöqteyi nəzərdən bəs buna necə yanaşılır? Başa düşmürəm nəyə görə eləyirlər. Ya canlarından, qanlarından beziblər, ya da ki, başlarına hava gəlir. Mənə belə gəlir. Yəni bu gigiyenikdir də məncə. Biraz da belə deyək də rituallara bənzəyir. Rituallar da bizim dinimizdə yaxşı qəbul olunmur. Yəni bu mənada bu baxımdan ayrılmaq məsələləri də var. Onlarda bir-birində belə öz genetik belə deyəndə məhsullarını saxlamaq, produktlarını saxlamaq düzgün saymıram onu. Bu yaxınlarda Instagramda çıxdı ki, uşaqlarının saçından yoldaşına təsbih düzəltir, belə görünür. Düşünürəm ki, heç gigiyenik bir şey deyil. Biraz romantik səslənə bilər, amma mənə elə gəlir təhlükəsizlik baxımından düzgün deyil. Yox, yəqin ki, elətdirməzdim. Birinci dəfə də eşidirəm bu arada belə bir şeyi. Mən daha kreativ olub, daha maraqlı hədiyyələr almağın tərəfdarıyam. Sizə belə bir hədiyyə eləsələr, xoşunuza gələr? Yəni, hədiyyənin kiçiyi böyük olmur deyə qəbul eləyərdim, amma ürəyimdə xoşuma gəlməzdi. Tək saçdan deyil də, qanla da eləyirik və yaxud da kimsə dünyasını dəyişib yaxın biri, onun torpağından verirlər, onun torpağından eləyirik. Hətta dünyasını dəyişmiş kimisə geyimindən mi deyim, yaylığından mı deyim, verirlər. Üzərinə daşımaq istəyirlər də, yəni belə deyim, ondan da eləyirik təsbih. Tək təsbih yox, hətta boyunbağı, bilərzik. Yəni müştəri nə istəyir, onu hazırlayırıq. Ümumiyyətlə, qan götürülməsi prosedurası müstəsna şəkildə xəstəxanada həyata keçirilməlidir. Çünki burada sterilliyin gözlənilməsi çox vacib şərtdir. Əvvəla antiseptiklərin işlədilməsi, onun götürülmə qaydası, bunlar hamısı proseduradır. O baxımdan da ev şəraitdə qan götürülməsi və onun sonraki hansısa nəyəsə emalı, bunlar yol verilməz haldır. Digər tərəfdən bəzi xəstələrin qanında infeksiya ola bilər. Spid, HIV virusu ola bilər, hepatit, onu götürən adama keçə bilər. Yəni, bu götürmə qaydası pozuldu. Xəstəxanada ən azı bunlardan məlumatlıdırlar və bunlar götürülür. İnsanlar hansısa bir yenilik dalınca qaçanda birinci təhlükəsi parametrlərini gözləməlidirlər. İkinci tərəfdən reallıq hisslərini itirməməlidirlər. Qeyd edim ki, bu məsələlər xarici təsirlərin nəticəsində yaranmış satanizmin, şeytanpərəstliyin və cadugərliyin elementlərinin özündə ehtiva edir. Bu məsələlər heç vaxt insana xoşbəxtlik gətirə bilməz və heç kimə öz sevgi, məhəbbətinin, sədaqətinin isbatı kimi qəbul oluna bilməz. Bu məsələlər tamamilə yanlış məsələlərdir. Bu qətiyyətlə dinimizin əleyhinə olan bir məsələdir. Dində insanın öz əzalarını, öz orqanlarını bu cür işlərdə məsrəf etməsi, belə məsələlərə vasitə qərar verməsi qətiyyətlə qəbul olunmur. Görünən odur ki, fərqlilik axtarışı və emosional bağlılıq istəyi insanlarda qeyri-adi hədiyyələrə maraq yaradır. Lakin hər trendə qoşulmazdan əvvəl onun məfhumi və tibbi nəticələrini düşünmək vacibdir. Bəs siz sevdiyiniz insana belə bir hədiyyə seçərdinizmi?